Hər vaxtınız xeyir, Nərmin. Hər vaxtınız xeyirli olsun. Necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? Mən də yaxşıyam. Artıq xatırlaya bilmirəm, yəni neçənci müsahibədə sizinlə. Çünki firmanın köhnə sakinisiniz. Firma başlayandan ta indiyə qədər buradasınız. Bunu bilməyən tamaşaçılar ola bilər, bizi yeni izləyənlər. Necədir firma, necə davam edir? Hər gün demək olar ki, agresiyanız aşır, daşır, iştirakçıları acılayırsınız. Hətta iştirakçılarda, tamaşaçılarda da belə bir fikir yaranıb ki, elə iştirakçı yoxdur ki, bu vaxta qədər firmada aranızda mübahisə olmasın. Xoş gördük, Yeganə xanım. Belə deyək də, firma başlanandan mən buradayam, iştirakçı olmuşam. Bəli, biraz agresiv insanım, yəni hər şeyə tez reaksiya veririm. Amma bu o demək deyil ki, necə deyim, tamaşaçılar mənfi fikirlər yazmalıdır və yaxud da ki, bəyənməmədilər və yaxud da və s. xülasə. Belə aydınlıq gətirə bilərəm. 60-a yaxın az iştirakçı deyil, mən qarşılamışam, mən bunları yola salmışam. 60-a yaxın iştirakçılar firmanın bilsizdə kastinqdən keçən iştirakçılardır. Firmada iştirak edən iştirakçı. Bəli, firmada iştirakçı olmaq üçün kastinqlərdə müəyyən təyin olmuş kastinqlərdən keçirlər. Amma həmin kastinqlərdə bunların xasiyyətləridir, bunların iç dünyasıdır, nə bilim, fikirlərdir, yəni bilmək olmaz. Onları ancaq firmada uzun müddət yaşayaraq bilmək olur. Demirəm, iştirakçıların hamısı pis olub, mən yaxşı yox. Bəlkə də mən özüm daha azıca pis tərəflərim, pis xasiyyətlərim də ola bilər. Amma elə bir iştirakçı olub ki, onlarla dalaşmamaq, savaşmamaq qeyri-mümkündür. Yəni, müəyyən iştirakçı var ki, təmizəyə rəyət etməyənlər, təmizə bicayənə yanaşanlar, firma aid olan əşyalara bicayənə yanaşanlar. Bilirsiniz ki, bizdə firmada tək ərzaqla deyil, qeyimlə, kurtqayla, hər hansı bir formalarla təmin olunurum. Yəni, onlara bicayənə yanaşmaq filan düzgün deyil. İstərsəm, məhz bununla əlaqədar olaraq əsəbləşə bilərəm. Yəni, əslində, açıqlamalar çoxdur, çox şey aydınlı gətirə bilərəm. İndi, varsa suallarınız siz buyurun. Siz hər kəsdən özünüz kim olmanı tələb edirsiniz, haradasa? Yəni, bu da doğru yanaşma deyil. Xeyr, deməzdim mən özüm kimi tələb etmək istəyərəm. Sadəcə olaraq, insanı dinləməyəndə, insanı saymayan da adama pis təsir edir. Ən azından mən nəyəsə bilib danışıram, bilməyərək danışmıram. Bəs niyə ancaq sizi eşitmirlər, sizi dinləmək istəmirlər? Yəni, iştirakçılar belə düşünür. Xeyr, elə deməzdim. Müəyyən iştirakçılar var ki, sağ olsunlar, həqiqətən dinləyirlər. Hətta hərdən məsləhət belə alırlar. Və yaxud da mən dinləməyəndə belə, hə, Nərmin, sən düz deyim, sən kəş ki, vaxtında dinləyərdin. Bu üçün də belə bir abu hava yaşanmazdı. Belə deyək də, mən çöl həyatımda bəlkə də hər kəsdən bərabər səviyyədə mehriban olurum. Çünki hər kəsin hər saat görüşmək, bir yerdə yaşam falan olmur. Amma firma elədir ki, biz 24 saat eyni insanların üzünü görürük, 24 saat eyni insanlarla təməsdə oluruq. İstər-istəməz 12 nəfərin 12-sə mənə yaxın ola bilməz. Ən azından arasında 4-5 nəfər ola bilər ki, mən onlara həqiqətən artıq dəyər veririm. Və bu, məni dinləməyənlərdə mənim dəyər vermədiyim iştirakçı ola bilər. Firmaya onlarla oğlan iştirakçılar gəldi. Onlarla yaxın dostluq münasibətləri qurmağa çalışdınız. Hətta onlardan sizə haradasa münasibətləri daha istiləşdirməyə, yaxınlaşdırmaq istəyənlər oldu. Amma siz heç birini qəbul eləmədiniz. Və haradasa zarafatkanı da olsa iştirakçılarda belə bir fikir formalaşmışdı ki, siz ağatlı oğlanınızı gözləyirsiniz. Amma eyni zamanda tamaşaçılarda da bu fikir formalaşıb və sizə hər dəfə demək olar ki, Facebook suallarında evlilik təklifləri gəlir. Buna da belə aydınlıq gətirim. Əslində, mən firma evlənməyə gəlməmişim. Heç firmada bir firma reality show evlilik verilişdə deyil. Firma reality show-un amacı necə deyib, şəhər mühitində böyümüş insanları kənd mühitindən tanış etmək, bunların səbirini yoxlamaq, qapalı məkanda sivilizasiyadan kənar yaşam tərzini yoxlamaq. Yəni, bir növ mübarizlilik. Məhz qapalı məkanda sınaqdan keçirilir. Və mən elə düşünürəm ki, mən onun sınağından mükəmməl səviyyədə keçmişəm ki... Bəli, bir ildən çoxdur ki, firmadasınız. Ən uzun müddətli iştirakçı burada mənəm. Belə deyək də, evlənmək deməzdim. Yəni, cütlük belə yaratsam belə, bəyəndiyim bir şəxsdir. Amma evlənmək elə bir söhbətdir ki, ancaq onu çöldə, ailələr arasında, yəni elə bir şeylə ancaq çölə mən saxlaya bilərəm. Bu da düşünməmişəm. Niyə bəyənmirsiniz bəs iştirakçılardan kimisə? Bəyənmək deyərkən dost kimi qalmaq istəyərəm, amma konkret sevgiliyə çevirmək
biraz az yaşlı insanlar gəlir, həm də xasiyyətini tutuşmayan insanlar gəlir. Yəni, həm də simpatiya deyən üçün məsələ sevciyə yozurlar, onu da mən qəbul eləmirəm. Amma yəni, gözləyirsinizlər haradasa, sizin o özünüz demişkən Ağatlı Şahzadəniz gəlsin bir gün. Ola bilər Ağatlı Şahzadə nə vaxta gələcək? Ümumiyyətlə firma üçün deməmişəm mən onu. Qəlbimdə ümumiyyətlə Ağatlı Şahzadə nə zamansa gələcək o şəxs. O şəxs kimdirsə. Firmadan əvvəlki həyatımda gözləmişəm. Firmada da gözləyirəm. Firmadan çöl həyatımda da gözləyə bilərəm. Bu qədər seçiciliklə hələ çox gözləyəcəksiniz. Fikirləşmişsiniz bu barədə? Normal seçicilik olsaydı, bəli, arasından birisini seçərdim. Amma elə bir şəxs yoxdur ki, deyəm ki, ayda mən bunu qaçırdım. Nədir sizin kriteriyalarınız, yəni uymurlar onlara? Yox, mən kriteriyalar danışmaq bura pis çıxır, həqiqətən də bura evlilik verilişi deyil. Yəni, necə demə, bir qismətdir. Yəni, bir tamaşaçıya özünə maraqlı ola bilər ki, görəsən, Nərimin kimi gözləyir. Vəli, Fuad, simpatiyalar var sizə qarşı. Yəni, heç bir həqiqətən də mənə uyğun deyil. Nə bilim, kismət, o bir alın yazsın, nə deyə bilərim. Amma hələ ki, bunların arasında görmürüm. Bəs oğlanların qızlarla birləşməyi, axı sizin aranızda ayrılıqlar var idi və hamı dəstəklədi bu bərabərliyi, mehribanlığı, təkcə sizdən başqa? Bəli, mən dəstəkləmədim. Niyə? Çünki ayrılan vaxtı sanki ürəklərindən olmuşdu. Bizi gecələr dondurdular, odunsuz bıraxdılar. Daha sonra, nə bilim, bizə lağ falan etdilər, ayda bunlar odun yara bilməyəcəklər, nə bilim, nə. Biraz baxışlar, işxan dolu fikirlər falan qəbul edə bilmirdim, bağışlaya bilmirdim. Sonradan oğlan otağı mənə düşəndə mən imtina etdim, əlimi qorum bağlamışdılar. Sağ olsunlar. Həm də belə deyək, bu oğlanlardan mən istəyən hörmət dəyər yoxdur qarşılıqlı. Misal üçün, bildiyiniz kimi şəkil söhbəti olmuşdu. Hörmət qarşılıqlı deyil, nəmin? Hörmət qarşılıqlıdır, amma mən qoyuram, amma qarşılığını görmürəm. Görürəm, amma ala yarımçıq, nataman görürəm. Yəni, mən istəyən dərəcədə deyil. 12 nəfər firmada iştirakçısınız, 6 nəfər oğlan, 6 nəfər qız. Amma mən digər xanım iştirakçılardan bu sözü işitməmişəm, demək olar ki, həmişə sığınırlar daha çox ki, siz hörmətsizlik edirsiniz iştirakçılara qarşı. Niyə deyirlər, bizə qarşı olmur belə hərəkətlər, belə münasibət, yalnız Nəriminə qarşı baş verir? Elə deməzdim, əslində... Bunu dəfələrcə Facebook suallarında da, səs vermələrdə də səsləndiriblər. Elə deməzdim, sadəcə olaraq... Bilirsiniz necədir, yəni isti münasibət mən nə eləsə, elə insanlara nə eləsə ölçüm, mən heç bir şey ilə ölçmürəm. Sadəcə olaraq mən qoyduğum dəyəri həqiqətən də qarşılığını bəzi insanlar vermirlər, dəyərləndirmirlər. Kimi görmək istəmirsiniz firmada? Qıcıqlandırır sizi? Əslində, elə bir insan əslində həqiqətən düşünməmişəm ki, konkret o insanı mən görmək istəmirəm. Amma belə düşünüb bir ad çəkə bilərəm. Amma bu demək deyək ki, mən onu görmək istəmirəmsə, qruplaşıb onu çıxartmaq lazım, firmadan uzaqlaşdırmaq lazım. Kimdə o insan? Firma elədir ki, yəni hər kəsə qapı açıqdır. Qoy, qalsın, yəni düşünməmişəm. Gəyət düşünüb, mən sizə bir söz deyim. Məncə sizin ürəyinizdə var o adamın adı. Heç düşünməyə belə ehtiyac yoxdur. Kimdir ki? Bunu siz yaxşı bilirsiniz. Bəlkə də yanlış bilirsiniz, nə bilim. Deyin də, yenə də həqiqətən. Məncə siz səsləndirsəz daha yaxşı olar. Yəni, bunu sizin dilinizdən işitməyimiz daha məqsədə uyğun olar. Belə deyək, şüallar son zamanda münasibətlərimiz yaxşılığa doğurdu. İrnatla belə münasibətlərimiz düzəlib. Fuad da üzr istədi. Əlimi qolum belə qontağına bağlanmışdı. Dedim ki, bəs bağışlaya bilmirəm. Yəni, şüallar münasibətlər düzəlməyə doğru gedir. Rəşad da xətirmə çox pis dəymişdi şəkil mövzusunda. O da üzrxahlığını bildirdi. Amma buna baxmayaraq, necə deyim, yəni, kinli insan olsam da, sadəcə o firmada, bəlkə düşünürəm ki, az bir müddət qalıbdır mən firmanı tərk etməyimə. Onun üçün də çalışıram ki, istəyir münasibət saxlayayım. Get ha, get də münasibətləri düzənləməyə çalışırsınız. Amma hər kəsinə deyil də, dəyər verdim şəxslərinə. Deməli, dəyər vermədikləriniz də var da, bunu öyrənmək istəyirdim. Bəlkə də dəyər vermədim şəxslər nə zamansa, necə deyim, mənim onlara qoyduğum dəyəri anlayaraq, daha da gözləndə olacaq, mən təkrar onlara dəyər verəcək, bilmək olmaz. Niyə sizi idarəçi seçmirlər? Firmanın ən köhnə sakini. Belə deyək də, idarəçilik mövzusunda daima ən birinci mənim adım hallanıb. Sadəcə özüm istəməmişəm, həqiqətən istəmirəm. Mən istəsəydim, mənim üçün problem deyildi. Çox səs deməzdim, hə, 9-10 şəxs mənə səs verəcək. Ən azından inanıram ki, mənə də dəyər verənlər var. 4-5 səsləndə olsa, mən idarəçi olacaq. Sadəcə özüm istəmirəm. İstəmirsin. Mən sizə uğurlar arzulayıram. Ümid edirəm, sizin narahat edən məsələlərə aydınlıq gətirməyə çalışdınız.
Aydınlıq gətirmək əslində bir çox suallar verilir sosial şəbəkələrdə. Sadəcə mən sosial şəbəkə izləyicilərin nəzərinə çatdırmaq istəyirəm ki, elə bir suallar verin ki, firma mən tərk etdikdən sonra mən də sosial şəbəkələrdə varam. Yəni, mən sizlərin dostluğunda olum və yaxud da sizlər mənim dostluğumda olasınız. Yəni, necə deyim, acı deyil və yaxud da mənim davakarlığı bəyənməmək, köbud ifadələr və yaxud da ki, Nərmin xanım Tarkanı gözləyir, bu kimi ifadələr həqiqətən də düzgün deyil, yeri yoxdur. Amma tamaşaçı da o mənada haqlıdır ki, siz hər zaman, mübahisələr zamanı bunu hamı bilir. Tamaşaçı da, iştirakçı da köbud ifadələrdən istifadə edirsiniz, hətta dayanmadan. Cərmələriniz də boldu buna görə, tamaşaçıya da buna görə haqq vermək olar. Haqq vermək olar, amma kim nəyə layiqdir, onun da belə pismasın cavabını alır. Amma xanımlığı qoruyub saxlamaq lazımdır hər zaman. Düzdür, amma xanımlıq belə deyək də müəyyən dırnaq arası səviyyəli insanlar arasında həqiqətən də düşünmək lazım deyil xanımlıq. Kim nəyə layiqdir, o ifadələri işlətmək lazımdır. Çünki insan çölə həyatında elədir ki, unutturur da hər hansı bir mübahisənlə filan. Amma burada qeyri mümkündür unutmaq. Mübahisəsiz həyat arzulamıram. Çünki bu mümkünsüz bir şeydir. Olacaq, qapalı mühüddür. Bir-birinizin boğazınızdan söz keçməyilə bilər. Haradasa normaldır. Amma çalışın köbud ifadələrə yol verməyin. Həm efir etikası var, həm iştirakçılarla sabah üz-üzə oturursunuz, bir yerdə çölə yiyirsiniz. Uğurlar arzulayıram. Təşəkkür edirəm. Sağ olun.